эфирде хабарчиды. Милли Мәжлисин пайыз сессиясын нөбәтті пленар иджасы башлайып, иджасын гүндәлігіне 30 мәсәлә дахил олып, өлкәдә сон бір нәшә гүндә баш верән сәскөлі гәтіл хадисәләрі ілі бағлы милләт вәкилләрі қызғын мүзакирәләр апарыблар. Бұ истиғамәтті хансы işләр görülməlidir? Парламентарилардан эшидәй. Ailə münaqişəsində günlərlə bir kimi anasının, uşağının ölüm hadisələri baş verir. Bununla bağlı bir çıxış yolu məncə ciddi şəkildə müzakirə olunmalıdır. Bizim müvafiq dövlət komitəsi var. Bəlkə onun səlahiyyətlərinin artırılması istiqamətində, ailə məsələləri ilə bağlı daha ciddi məşğul olması istiqamətində müəyyən tədbirlər görülməsinə zərurət var. Və bir də sahə müvəkkilləri institutunun Azərbaycanda bir daha fərqli formada dirçəldilməsinə ehtiyac var. Və ailə münaqişəsi zəminində nədən bu cür qəddar, ağır hadisələr gündəmə çıxır? Bunun səbəbləri xaricdə olan və hər gün ekranlardan evlərimizə daşınan hadisələrdirmi? Bunu sadəcə sosial-psixoloji dəyişikliklərə uğrayan cəmiyyətin halıdırmı? Bunu təyin eləmək çox çətindir və bütövlükdə yalnız desək ki, ekranda təbliğatla bunu düzəldəcəyik. Sadəcə məktəblərimizdə işləri yaxşı quracağıq. Bununla olmaz. Kompleks tədbirlər görülməlidir və mən bu hesabda düşünürəm ki, müxtəlif dövlət qurumlarından birgə parlamentin ayrıca dinləmələrinə, müzakirələrinə də çox ciddi ehtiyac var.